A nöqtəsindən C nöqtəsinə asi yolu ilə hərəkət etməli olan avtomobil yol təmirə bağlandığı üçün əvvəlcə 16 km qət edərək B nöqtəsinə, sonra isə 12 km gedərək C nöqtəsinə çatdı. Şəkildə A ilə B paralel olduğu və A ilə alfa ilə beta bucaqlarının da cəminin 90 dərəcə olduğu verilmişdir. Avtomobil neçə kilometr artıq yol getməli oldu? Soruşulur. Paralel düz xətlər və onlar arasında qalan, yəni kəsənlə, yəni biz burada AB'nin bir kəsən olduğunu görsək, alfa bucağı buradadırsa, deməli alfaya çarpaz olan, daxil çarpaz olan bucaq isə burada qeyd edə bilərik. Həmçinin beta bucağına daxili çarpaz olan bucaq, yəni digər bir bucaq, burada beta bucağı verilmişdirsə, ona daxili çarpaz olan bucaq da buradadır. Və göründüyü kimi, biz alfa ilə betanın 90 dərəcə olduğundan, həmçinin bu bucaqların birlikdə 180 dərəcə təşkil etdiyini nəzərə alaraq ortadakı bu bucağın 90 dərəcə olduğunu tapa bilərik. Yəni 180 dərəcədən alfa ilə betanın cəmi olan 90 dərəcəni çıxsaq, yenə də 90 dərəcə alarıq. Deməli, AB düz xətti BC düz xəttindən perpendikulyardır. Yəni burada biz hər hansı bir düz bucaqlı üç bucaq almış oluruq. Düz bucaqlı üç bucaqda isə Pifaqor teoremi tətbiq edərək yaza bilərik ki, AB-nin kvadratı, üstə gəlinsin BC-nin kvadratı bizə AC-nin kvadratını verməlidir Pifaqor teoremi tətbiqi. Verilən ölçülərə baxaq, 16 və 12 ədədlərinin kvadratları. 256 üzərinə də gələk 144, cavab eləyəcək 400. 400 isə 20-nin kvadratıdır. Deməli, AC məsafəsi əslində 20 kilometrdir. AB ilə BC-nin cəmi 16 üstə gəl 12-dir. 28 kilometr verir. Əslində, avtomobil 20 km məsafə qət etməli idi, lakin yol təmirə bağlandığı üçün 28 km məsafə getdi. Deməli, cəmi 8 km artıq yol getməli oldu. Belə çıxır ki, doğru cavabımız 8 km olacaqdır. Yəni, doğru cavab 8 km.